Ölkəmizdə koronavirus infeksiyasına 117 yeni yoluxma faktı qeydə alınıb, 135 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan bir nəfər vəfat edib. Ölkəmizdə indiyədəki ümumilikdə 38894 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 36424 nəfər müalicə olunaraq sağalıb, 572 nəfər vəfat edib, aktiv xəstə sayı 1898 nəfərdir. Son sutka ərzində 5898, hazırki dövrədə isə 1 milyon 41184 test aparılıb.